DNA texnikasının Uyghur mecburi emgek mallarının aldığını iliş kanununu icra kılış ceryanadaki kullanılışı. Uyghur mecburi emgekinin aldığını iliş kanunu 2021 yılı 12. ayının 23. günü President Biden tarafından imzalanıp resmi kanunga aylangan bulup, o kanun hazır resmi icra kılış baskıçığı kirgen. Bu kanunun icra kılışının kapalı tüspüde Amerika Tamajna ve Çigir Qoğdaş İdarisi 2022 yılı 6. ayının 13. günü, 6. ayının 21. gündün başlap icra kılındıgan Uyghur Mecburi Emgekinin Aldın İliş Kanunu'nı ruayi kılış kullanması ilan kılgan bulup, bu kullanmada mal təmirlikçi şirketinin mal mənbəsini qərarlıq təkşürüş, eğer ulanın mecburi emgek bilen çetişliği bulup kalsa, dərhal şirket almaşdırış. Sitiviliş toxtumuğa mecburi emgek məhsulatları ve Şərq Türkistan'dan gelgen məhsulatlarını çekleş haqqıdaki məzmullarını koşuş. Mecburi emgek ve Şərq Türkistan'dan mal sitiviliş haqqıda yıllık ixtizadi təptiş kılış, Xitay zavutlardaki işçilerinin ahvalını ilgiləş qatarlıq görsətmələ berilgən. 2020 yılı 12. aylan 2. günü Amerika Tamojna ve Çigri Qoğdaş İdarisi Sodi İşxanısı tutup kılış buyruğu ilan kılıp, Amerika'nın barlıq portlardaki xadımlarını atalmış Şincan işləp çıxırış kuruluş diviziyası işləp çıxarğan, tərkividi kivaz ve paxtı məhsulatları bar bolğan barlıq buyumlarını tutup kılışqı buyruğan idi. Amerika Tamojna ve Çigri Qoğdaş İdarisi bu maliye yılının özüdüla mecburi emgek bilen münasivetlik 270 milyon dolardan artık malını allıqaçan tosup kalgan. Amerika hükümeti ve Amerika Tamojna ve Çigri Qoğdaş İdarisi Uyghur mecburi emgekinin aldın iliş kanununu ünümlük icra kılış üçün Xitay'dan mal import kılıdgan şirketlerge her xil taleplerini koygan bolsun mu? Ama Xitay şirketleri ilmikir işiltiş ve yalgan ispat çıkırış sebepler tüpeylidin Şərq Türkistan'da mecburi emgek bilen işləp çıxırılğan bəzi malla Uyğur mecburi emgeki bilen münasibəsiz degen yalğan ispatlar bilen tamojna çəkilmisidən atlap Amerika və Avropa bazarlarına kirgen. Şu səbəbdən onun aldını iliş üçün bəzi mütəxəssislər DNA texnikasını qullunub hər qandaq paxta məhsulatlar tərkibində Şərq Türkistan'da işləp çıxırılğan paxta bar yoxluğuna əsasən o məhsulatın Şərq Türkistan'daki mecburi emgek bilen münasibeti bar yoxluğuna hüküm çıxırış təklifini bergen. Yakında Xitay'dan Avrupa'ya import kılınan Adidas, Hugo Boss məhsulatları gerçi Şərq Türkistan'daki Uyğur mecburi emgek bilen münasibeti yox deb ispat berilgen bolsa mı? Lekin tədqiqatçılar tərəfindən elib berilgan DNA izotop analizi arqılıq ulanın tərkibində Şərq Türkistan paxtası barlıqı bayqalgan. Kullanışçan DNA ilmi özünün DNA texnikasından başqa Amerika'nın aldınqı qatardaki izotop analiz şirketi bilen özgeç həmkarlıq orunub. Ular birlikdə paxta talasının coğrafiyalik mənbəsini ilmi usulda ispatlaş üçün bir gəvdələşdiriş usulunu oturğa qoyğan. Gerçi DNA belgisi, gen türleri ve izotop analizlerinin hemisi ayrım-ayrım halda kımmetlik, ədliyelik sallıq məlumat bilen təminləydiğən bolsun mu? Ama bu texnikaların hemisi birleştirilgende, paxta talasının coğrafiyelik mənbəsini ilmi usulda ispatlap, import kılığıcıya inik ve qayıl qılarlıq dəlil ispatlarını təminləb, Uyğur mecburi emgekinin aldını iliş kanununun önümlük icra kılınışıqı kapalatlıq kılıb, import kılığan mallarının Amerika Tamojna ve Çigri Qoğdaş İdarisinin tutup geliş nişanına aylınıp gelinişidin saklanğılı boladıkken.